إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، bugünkü dərsimiz artıq 15-ci dərsdir 3 əsas kitabının şərhindən və keçən dəfəki dərsdə İslamın rükunları barədə danışmağa başladıq və birinci rükunu barədə, iki şəhadət barədə danışdıq. Bugünkü dərsimizdə isə İslamın digər rükunları barədə söz açacaq inşallah. Qaləl musannifu rəhməhullah və dəlilu s-saləti və z-zəkəti və təfsiri وتفسير التوحيد قوله تعالى وما أمروا إلا ليعبدوا الله مخلصين له الدين حنفاء ويقيموا الصلاة ويؤتوا الزكاة وذلك دين القيمة. Müəllif Şeyx Muhammed ibn Abdülvahab, Allah ona rəhmət etsin, buyurub ki, namazın, zəkatın dəlili və həmçinin tövhidin təfsiri Allah Taala'nın bu ayəsidir. Və Əl-Beyyinə surəsi 5-ci ayəni gətirir. Allah Taala buyurub ki, onlar yalnız Allaha dini ixlaslı tutaraq, hənif olaraq ibadət etməyə, namaz qılmağa və zəkat verməyə əmr olundular. Düzgün, doğru yol, daha doğrusu düzgün, doğru din budur. Əş-Şərh və Şeyx Ubeyd Əl-Cəbiri, Allah onu qorusun, şərhinə başlayaraq deyir, Həzihil əyətü tədammənət thələsətə umurin, əs-salətü və zəkətü və təfsiru təvxid. Bu ayə üç şeyi əhatə eləyir, namaz, zəkat və tövhidin təfsiri, yəni tövhidin izahı, mənası. Fədəlilü s-saləti və yuqimu s-salə. Bu hissə, yəni onlar nəyə əmr olundular, yalnız nəyə əmr olundular? Namaz qılmağa, bu namaza dəlildir, namazın vacibliyinə. Və dəlilü zəkəti və yu'tu zəkə, ey yu'əddunəhə. Həmçinin bu bir hissəsi ki, və yu'tu zəkə, bu da zəkata dəlildir. Yəni, zəkat vermək müsəlmanlara vacibdir. Kimin ki, təbii ki, üzərinə vacib olursa şərtləri ilə. Və dəlilü təfsiri təvxid, və mə umiru illə liya'budullahə müxlisinə ləhuddin. Tövhidin təfsirinin dəlili isə bu ayədə hansıdır? Ayənin əvvəli Allah Taala buyurur ki, onlar yalnız dini ixlaslı olaraq Allah üçün tutmaqla ibadət etməyə əmr olundular. Həzə huvə təfsiru təvhid, fə ixlasu dini lillahi huvə təvhidu nəfsuh. Deyir ki, tövhidin təfsiri budur. Çünki dini ixlaslı olaraq Allah üçün tutmaq bu tövhidin özüdür. Hünəfə və huvə cəmu hənif. Həmçin orada deyir ki, həniflər olaraq. Həniflər, hünəfə də hənif sözünün cəmidir. Və hənif sözünü də biz keçən dəfəki dərslərdə götürmüşdük ki, yəni meyl edəndir. Yəni batildən haqqa meyl edən. Thumma akhbara subhanahu wa ta'ala an hadhihi al-ashya al-madhkurata fi al-ayati hiya dinul qayyima. Sonra Allah subhanahu wa ta'ala buyurur ki, ayədə qeyd olunan bu şeylər doğru, düzgün yoldur. Yəni hansılar? Tövhid, namaz və zəkat. Ey al-millatul qawimatu allati la iwaja fiha. Yəni dinul qayyima nə deməkdir? Yəni düz, heç bir əyrilik olmayan din. Və lə nəqs və həmçinin heç bir naqislik olmayan din deməkdir. Dinul qayyimənin mənası budur. Və dəlikə dinul qayyimə ey dəlikəl məmuru bihi fil əyə. Yəni, burada nədir? Düzgün yol. Əyrilik, naqislik olmayan yol nədir? Yəni, ayədə keçənlər. Və hünə sual, mə vəcvud təxsisi fi zikri s-saləti və zəkəti min beyni səiri l-ibadəti l-əməliyyə? Burada deyir, sual olur ki, sual ortaya çıxır ki, niyə görə digər əməli, yəni əməllə edilən ibadətlərin arasında namazla zəkat bu ayədə xüsusiləşdirilir? Yəni, namazla zəkat qeyd olunur, başqa ibadətlər yox. Liənnəhə əzəmu arkanil-islami bədə şəhədətin. As-salatu, thumma az-zakat.
Və şeyx deyir ki, çünki iki şəhadətdən sonra ən əzəmətli, ən böyük rükunlar bunlardır. İslamın rükunları, yəni birinci iki şəhadət gəlir, sonra namaz, sonra zəkat. قال المصنف رحمه الله ودليل الصيام قوله تعالى يا أيها الذين آمنوا كتب عليكم الصيام كما كتب على الذين من قبلكم لعلكم تتقون müəllif deyir ki orucun dəlili Allah Taala'nın Əl-Bəqərə surəsi 183-cü ayəsidir ki o belə buyurub ey iman gətirənlər sizdən əvvəlkilərə vacib olduğu kimi sizə də Oruc vacib edildi ki, təqvalı olasınız. Əş-şərh, əs-siyamu mənahu fil-lüğəti əl-imsək, samə əni-şeyi əmsəkə ənhu. Sonra şərhdə şeyx deyir ki, siyam sözü, oruc sözü ərəb dilində, lüğətdə nədir? İmsək, yəni tutmaq, saxlamaq, tutmaq. Bir şeydən oruc tutmaq, O nə deməkdir? Yəni, bir şeydən özü saxlamaq, yəni bir şeydən saxlanmaq, tutmaq, aydındır, yəni bir şey etməmək. Və fişşar huvə imsəkun biniyyətin ən şəhvətəyil batni vəl-farc min tulu'il fəcri ilə qurubi şəms. Şəriətdə oruc nədir? Yəni, oruc bir ibadət olaraq nə deməkdir? Niyyətlə, qarnın və cinsiyyət üzvlərinin şəhvətindən özü saxlamaq. Fəcr çıxandan nə vaxta qədər? Günəş batana qədər. Yəni, sübh namazın vaxtından, məğrib namazının vaxtına qədər. Və siyamul mənsusu aleyhi fil ayəti huva siyamu ramadan və deyir ki, ayədə gəlmiş oruc, çünki orada qeyd olunmur axı, hansı orucdur. Deyir ki, Ramazan orucudur. Və qəd beyyənəhu bi qavlihi bəəd şəhru Ramazanəlləzi unzilə fihil Qur'anu hudəllin nəsi və beyyinətin minəl hudə vəl furqan fəmən şəhidə minkumun şəhrə fəliyəsum. Deyir ki, çünki ayədən sonra, yəni davamında bunun bəyanı gəlir. Allah Taala buyurur ki, Quran insanlara hidayət olaraq doğru yolun və furqanın, yəni haqqı batildən ayırt etməyin dəlilləri olaraq Ramazan ayında indirilmişdir. Və şurutu vücubi siyami hiyə Kimə oruc vacibdir? Orucun vacib olmasının şərtləri. Əvvələn ət-təklif və yəşməlül buluğa vəl-aql. Birinci şərti təklifdir. Yəni, mükəlləf olmalıdır insan. Yalnız mükəlləflərə oruç tutmaq vacibdir. Bu da nəyə şamil eləyir? Həddi buluğa çatmış və ağıl sahibi olan insanları. Səniyən əl-iqamə. İkinci şərt müqim olmağı, yəni öz yaşadığı yerdə olmağı, yəni səfərdə olmamağı. Səfərdədirsə, insan ona Ramazan orucu həmən halda, səfər halında vacib olmur. Yəni, ya tuta da bilər, yəni bu aydındır bilirsiniz, tuta da bilər və ya sonradan qəza da edə bilər. Səlisən, əssələmətü minəl əmradil mübihəti lilfıdr. Üçüncü şərt, Orucu açmağa icazə verən xəstəliklərdən salamat olması. Yəni, əgər insan xəstədirsə, oruc tutmaq ona çətindirsə, onda nədir? Oruc tutmaya bilər, sonra qəza etmək şərti ilə. Rabiən, duxulu şəhri Ramadanə bil beyinə və hiyə rüyətül hiləl əv ikmalu şəbənə sələtinə yevmən. Dördüncü şərt nədir? Ramazan ayının girməsinin bilinməsi. Yəni, dəlil olmalıdır ki, Ramazan ayı daxil olub. Və bu dəlil də nədir? Ya ayı görmək, ya da ay görülməsə Şabanı 30 gün tamamlamaq.
Yəni Şaban 30 gün tamamlanandan sonrakı gün artıq nə olur? Ramazanın biri hesab olunur. Və təzidul mar'a daha doğrusu qala sallallahu aleyhi və səlləm sumu li ru'yatihi və aftiru li ru'yatihi fəin qubbi aleykum fəəkmilu iddətə şəbənə 30. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub, onu görsəniz, yəni ayı, oruc tutun və onu görsəniz, orucunuzu açın. Yəni, Şəvvalın ayını görsəniz, orucunuzu açın. Yox, əgər sizə bağlansa, yəni görünməsə, hava buludlu olsa və s. onda Şabanın sayını 30 tamamlayın. Və təzidu l-mar'a şartan vahidən və huva at-taharatu min al-hayd və nifas. Qadınlarda da bir dənə artıq şərt vardır ki, o da nədir? Heyzdən və nifastan təmiz olmaq. Yəni heyz və nifas vaxtı olmaması qadının. Və yahrum alayha siyam Ramazan hal al-hayd aw an-nifas, walakin tasumuhu qada'an. Və qadın heyzli və nifaslı halında oruc tutmaq ona haramdır. Ramazan orucu və ya ümumiyyətlə oruc tutmaq ona haramdır, lakin sonradan qəzasını tutmalıdır. Qavluhu Təalə, ləalləkum tətəqun, kəmə qala sallallahu aleyhi və sələm, as-siyamu cünnəh, ey vıqayətun min şəhvətin nəfsi və kəzəlikə vıqayətun lisəni minər rafəs. Ayənin sonundaki Allah Təala buyurur, təqvalı olasınız. Bunun izahı Peyğəmbər sallallahu aleyhi və səlləmin bu hədisidir ki, o buyurub, oruc qalxandır. Yəni, nəfsin şəhvətindən qoruyan, yəni qorunmaq üçün olan bir alət, həmçinin dilin pis söz danışmasından, artıq söz danışmasından qorunmaq üçün olan alət. Yəni qalxan. Qala sallallahu aleyhi və səlləm, Yə məşərə şəbəbi, mən istətəə minkumul bəətə fəliyətəzəvvəc, fə inə zəlikə əhsanu lilfarci və əqaddu lilbasar, və mən ləm yəstətə fə aleyhi bis savm, fə innəhu ləhu vicə. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub, ey cavanlar, sizdən evlənməyi bacaran qoy evlənsin, çünki bu onun cinsiyyət üzvü üçün və gözü üçün daha yaxşıdır. Yəni, onları qorumaqda daha yaxşıdır. Bacarmayan isə, yəni evlənməyi bacarmayan isə qoy oruc tutsun, çünki oruc onun üçün axtalanmaq kimidir. Və lə yəcibu qeyru siyami Ramazan illə mə kənə nəzran əv kəffarətən أو بدلا عن دم متعة أو قران أو فدية أذى. Deyir ki, və Ramazan orucundan başqa bir oruc vacib deyil. Yəni, vacib olan oruc Ramazan ayının orucudur. Yalnız nəzirdən başqa, yəni kim nəzir deyərsə vacibdir ki, o oruç tutmağını nəzir deyərsə vacibdir ki, onu tutsun. Həmçinin kəffarədən başqa, kimin üzərində kəffarə varsa, o da vacibdir. Oruc kəffarəsi. Ondan başqa, demək, həccin iki forması var ki, təmətdü həcci və qıran həcci. Bunlarda da əgər insan qurban kəsə bilmir, yəni heyvan kəsə bilmirsə, çünki bu iki növ həcdə insan heyvan kəsməsi vacibdir. Əgər kəsə bilmirsə, onun əvəzinə nə edir? Oruc tutur və bu da vacibdir. Bu oruc da vacibdir. Həmçinin əziyyət fidyəsi, yəni həcdə bəzi icazəli olmayan əməllər var. Başı qırxmaq kimi, ətir vurmaq kimi və s. Və insan bilə-bilə bunları eləyərsə, onda onun üzərinə fidyə
vacib olar və bu fidyə də yəni fidyənin yəni növlərindən biri də nədir? Orucdur. Yəni bu növ oruclar insana vacibdir. Qala el-musannifu rahmehullah və delilul hacc qavluhu təalə və lillahi alən-nasi hacc-ul beyt men istata'a ileyhi səbilə və men kəfərə fə innəllaha ğaniyyun anil-aləmin. Sonra yenə müəllif deyir ki, həccin dəlili Allah Taala'nın bu ayəsidir. Əl-İmran 97. Allah Taala buyurub ki, insanların üzərində Allahın vacibidir ki, onlar əgər buna yol taparlarsa, əgər imkan taparlarsa, evi, yəni Kəbəni həcc etsinlər. Kəbəyə həcc etsinlər. Kim də küfr edərsə və ya bunu inkar edərsə, həqiqətən Allah bütün aləmlərdən ehtiyacsızdır, varlıdır. Əşşərh, əl-həccü lüğətən əl-qasd. Şərhdə şeyx deyir ki, həcc sözü ərəb dili lüğətində qəsddir. Qəsddir. Və istilahən qasdül beytil harami fi vaqtin məxsusin li'amalin məxsusin alə heyətin məxsusatin. Deyir ki, istilahda isə, yəni əqidə termini olaraq və deyə bilərik ki, şəriətdə isə nədir? Həcc nədir? Demək, müəyyən bir vaxtda, müəyyən bir əməl üçün və müəyyən bir formada Beytül Haramı, Kəbəni qəsd etməkdir. Yəni, qəsd etmək nə deməkdir? Yəni, ona tərəf getmək, yəni ora getmək. Burada qəsd o mənadadır. Yəni, ona üst tutmaq, ona getmək. Aydındır. Li'amalin məxsusin. Daha doğrusu, ondan öncə, vaqtun məxsus. Burada deyir axı, həcc nədir? Müəyyən vaxta, müəyyən əməl, müəyyən forma. Yəni, indi bunları açıqlayır. Deyir ki, vaqtun məxsus. Yəni, müəyyən, xüsusi vaxt. Yəni, burada xüsusi desək daha düzgün olar. Xüsusi vaxt nədir? Bilinən əşhurul həccil mərufə. Yəni, bilinən həcc aylardır. Və bu bilinən həcc ayları da hansılardır? Şəvval ayı, Zülqadə ayı və Zülhiccə ayının ilk 10 günü. Bunlara deyilir nə? Həcc ayları. Və bəzi alimlərə görə Zülhiccə ayının sonunacaq. Yəni, bəzi alimlər təkcə Zülhiccənin 10 günü demir, yəni sonunacan deyir. Yəni, bu 3 ayı tam hesablayırlar, həcc ayları deyirlər. Li'amalin məxsus, o xüsusi əməl nədir? Və huvəl ərkənul mərufə, yəni həccin bilinən rükunlarıdır. Yəni, həcdə hansı əməl edirlərsə, tavaf və s. bunlardır. Ələ heyətin məxsusa, minhəl ihram və xüsusi forma, xüsusi formadan da biri nədir? İhramdır. والحج واجب كسائر اركان الاسلام. Həcc İslamın digər rükunları kimi vacibdir. Vacibun bil kitabi və sünnəti və icma. Kitabla, Quranla, sünnə ilə və icma ilə vacib olduğu təsdiqlənib. Marratan vahidatan fil umr. Ömürdə bir dəfə. İnsan həyatında bir dəfə vacibdir ona həcc. Və asahul qavleyni ennehu alal fawri fi avvali zəmənil imkan. Və şeyx deyir ki, və ən səhihrəyə görə bu vacib olan həcc nə vaxtdır? İmkanı çatdıqda ilk vaxtında. Yəni, məsələn, burada ixtilaf var. Yəni, məsələn, iki rəy hansıdır? Bəzilər deyirlər ki, insan, məsələn, indi imkanı var. Məsələn, bu il imkanı oldu. Bunun maddi durumu yaxşıdır, sağlamlığı yaxşıdır və s. Bunun həcc etməyə imkanı var. Alimlər deyirlər ki, bu il artıq ona nədir? Həcc etmək, bu il həcc etmək ona vacibdir və etməsə, saxlasa 2 il sonraya, 5 il sonraya və s. günah qazanır. Və şeyx deyir ki, ən doğru rəydə budur. Amma bəzi alimlər isə deyirlər ki, problem yoxdur. Yəni, ilk imkan olduğunda deyil,
Ola bilər gecikdirsin, 5 ildən sonra, 10 ildən sonra da eləsin və s. Allahu ələm. Sonra deyir ki, Və şurutul həcci hiyə, həccin şərtləri. Əvvələn, əl-İslamu. Thaniyən, ət-təklifu. Thalisən, əl-hürriyyə. Birincisi, İslam, müsəlman olmalı. İkincisi, təklif, yəni mükəlləf olmalı. Və bu da dedik ki, nə? Həddi buluğa çatır, ağıl sahibidir. Thalisən, əl-hürriyyə. Üçüncü, azaddır, yəni qula həc vacib deyil. Rabiən, əl-istita'ə. İstita'atü səbili və istita'atun fil bədən və fil məl və fil tariqəti və fil tariq. Dördüncüsü qüdrətdir, yəni bacarıqdır, imkandır. Yolun imkanı, bədənin imkanı, malın imkanı, həmçinin yəni gediləcək yolun imkanı. Yəni məsələn yol olmalıdır, yol açıq olmalıdır. Aydındır, indiki vaxtda aktualdır, yəni yol açıq olmalıdır. Həmçinin əvvəlki vaxtlar üçün, məsələn, yol əminaman olmalıdır və s. Yəni bunlar nədir? Hamısı istita'ədir, yəni imkandır, qüdrətdir. Hədihi müştərikə, bunlar nədir? Və ya müştərakə, bunlar eynidir, yəni kişi ilə qadında bunlar eynidir. Və təzidul mərə şartan huva vücudu məhrəmihə əv zəvcihə. Və qadında bir şərt artırılır. Bu da nədir? Məhrəminin və ya ərinin onunla olması, bərabər olması. Və məhrəmu mən təhrumu əleyhi müəbbədən binəsəb əv səbəbin mübəh. Məhrəm nədir? Məhrəm nəsəb səbəbi ilə, yəni nəsəb nədir? Yəni insanın nəsəbi də, yəni nəsli, belə deyək, birbaşa qohumluğu. Bu səbəblə və ya başqa bir mübah icazəli bir səbəblə insana haram olan kəsdir. Yəni, kişi üçün qadın, qadın üçün də kişi. Yəni, haramdır insana. Heç vaxt onunla evlənə bilməz. Aydındır. Ən-nəsəb kəl-ubuvvəti vəl-bunuvvəti vəl-uxuvvəti vəl-ümumə. Nəsəbə misallar gətirir. Məhrəmlər kimdir? Yəni, qadının nəsəb səbəbi ilə məhrəmləri kimlərdir? Burada deyir, atalıq, yəni, atası, babası, babasının atası və s. Oğulluq, oğulluq yəni o mənada yox ki, ögey oğul. Yəni, oğlu, nəvəsi, nəvəsinin oğlu və s. bunlar. Uxuvva, yəni qardaşlıq, yəni qardaşları, atadan qardaş ola bilər, anadan qardaş ola bilər. Həmçinin əmiləri, ondan sonra yəni, bura atasının, anasının da əmləri daxildir. Və bunu əxiyyə, və bunu uxdiyyə, qardaşı oğlu, bacısı oğlu, və xaluhə, və əmmuhə, dayısı və əmisi. Bunlar qadının məhrəmləridir, nəsəb səbəbi ilə. Və səbəbu kəl-müsahərəti mitil zəvcu, Zəvci bintihə və abnu zəvcihə min qeyrihə. Demək, səbəblə, yəni birinci dediyi nəsəblə, ikincisi isə başqa bir səbəblə, yəni icazəli, mübah olan bir səbəblə qadına haram olan kişilər. Onlar da nədir? Məsələn, müsahara. Müsahara nədir? Yəni, qohum olurlar, sonradan qohum olub, evlənmək səbəbi ilə qohum olanlar, yəni qudalıq və s. Qudalıq bəlkə də daha düzgün söz çıxmaz burada. Yəni, evlənmək, sonradan evlənmək səbəbi ilə qohum olmaq. Burada da misalına gətirir, məsələn, qızının əri qadına nədir? Məhrəmdir, haramdır. Həmçinin qadının ərinin başqa qadından olan oğlu,
O da məhrəmdir. Əvvələdihə minər rəzaə və ya süd oğlu, qadının süd oğlu da ona məhrəmdir. Əv ibni uxtihə minər rəzaə, əv ibni əxihə minər rəzaə və ya süd bacısının oğlu və ya süd qardaşının oğlu. Əv ibni bintihə minər rəzaə və ya süd qızının oğlu. Bunlar hamısı nədir? Yəni, mübah səbəblə qadına məhrəm olan, haram olmuş kişilərdir. Yəni, bunlardan hər hansı biri ilə qadın həccə gedə bilər. Və alə hədə, həl təhüccül mərətü mə mən lə'ənəhə? Yaxşı, deyir ki, biz dedik ki, əbədiyən haram olan, qadına əbədi, yəni evlənməsi haram olan insanlar onun məhrəmləridir. Və bura qaynata da əslində daxildir, bilməm orada keçdi yoxsa yox. Yəni əbədi olaraq nədir? Burada bir fayda olaraq deyim ki, əbədi, yəni hətta məsələn ərindən boşansa belə, yəni nə olur olsun, bu insanlar ona, qadına məhrəmdir. Aydındır. Ancaq əbədi olmayan, yəni daha doğrusu əbədi olaraq haramdır. Qadın onlarla heç vaxt evlənə bilməz. Yəni bu insanlar. Ancaq əbədi olmayan haram olan kişilər də var axı. Qadına, məsələn, qaynı tutaq ki. Qadının qaynı o əri ilə bərabər olduğu müddətdə, yəni evli olduğu müddətdə nədir? Haramdır. Düzdür. Amma o demək deyil ki, qayın məhrəmdir. Niyə? Çünki əgər qadın, məsələn, öz ərindən boşanarsa və ya əri dünyasını dəyişərsə, əvvəl qayını olmuş kəsdə ailə qura bilər. Aydın, demək bu nədir? Bu əbədi haram olmadı ona. Həmişəlik haram olmadı. Müvəqqəti haram oldu. Sonra şeyx burada bir məsələni qeyd edir, mülə'ənə məsələsi. Deyir ki, yəni lənətləşmək məsələsini qeyd edir. Çünki lənətləşən kişi ilə qadın da bir-birinə əslində əbədi olaraq haramdır. Ona görə bu məsələni gətirir. Deyir ki, qadın onunla lənətləşən kişi ilə həcc edə bilər, yəni ona məhrəm sayılır. Vəl-mülə'ənətü hiyə eymənun beynə zəvcəyni fi həli tuhməti rəculi zəvcəhu biz-zinə yufərraqu beynəhu və beynəhə bimucibihə. Deyir, mülə'ənə nədir? Lənətləşmək nədir? Yəni, kişi ilə qadın necə lənətləşir? Bu, iki ər arvadın arasında olan and içməkdir. Əgər kişi öz qadınını, öz zövcəsini zinada ittiham edərsə və o da qəbul etməzsə, aydın, nə şahid var, nə də ki, qadın etiraf eləyir, aydındır. Lakin, məsələn, kişi tutaq ki, bilir, onlara şəriət lənətləşmək yolunu göstərir. Onlar lənətləşirlər, yəni hər ikisi and içir öz sadiq olduğuna, özünün düz dediyinə və lənət edirlər, lənətləşirlər. Və bununla da artıq onların nikahı pozulmuş sayılır və bir-birinə əbədi olaraq, nədir, haram sayılırlar. Fələ təhüccül mərətü məə mən lə'ənəhə. Və qadın lənətləşdiyi kişi ilə həcc edə bilməz. Və in kənət muharramətən əleyhi ələt təbid. Ona əbədi olaraq haram olsa da, yenə də onunla həcc edə bilməz. Liyənə səbəbə uqubətun şər'iyyə. Çünki səbəb, bayaq demişdik ki, hansı səbəbdə yəni məhrəm sayılır? Mübah olan səbəblərdə və misallar çəkmişdik. Lakin burada isə nədir? Səbəb şəri cəzadır.
şəri cəza aldığına görə onlar məhrəm sayılmır. Və kəsirun minəl müslimina hədənəllahu və iyyahum və iyyakum səbilər rəşad yətəsəhəlun. Deyir ki, müsəlmanların çoxu Allah bizə də, onlara da, sizə də düzgün yola hidayət versin, səhlənkarlıq eləyirlər. فَتَحُجُّ الْمَرْأَةُ مَعَ رِفْقَةٍ ف۪يهَا بْنُ أَمِّهَا وَبْنُ خَالَتِهَا. Və deyir, qadın neynir? Bir toplumla, yəni bir neçə insanla, bir cəmaatla, hansı ki onların içində bunun əmsi oğlu da var və ya xalası oğlu da var, neynir? Həcc edir qadın. بِحُجَّةٍ أن هؤلاء كل واحد معه زوجه أو محرمه. Və bunların hüccəti nədir? Dəlili, yəni bəhanəsi nədir? Deyirlər ki, onların hər birinin yanında zövcəsi və ya məhrəmi var. Aydındır. Yəni deyir ki, müsəlmanların çoxu səhlənkarlıq eləyirlər. Yəni qadın məhrəmi olmadan həccə çıxır. Məsələn, hansısa bir qohumudur, əmsi oğlu və ya xalası oğlu filan. Və ailələri də yanındadır. Hə? Lakin o onların məhrəmidir. Yəni o onların qadınlarının məhrəmləridir. Həmən qadının məhrəmi orada yoxdur. Aydındır? Əmi oğlu, xala oğlu çünki məhrəm deyil. Lakin səhlənkarlıq eləyirlər və bu belə bir toplumla həccə gedirlər. Və həzə xilafu mə qaləhu sallallahu aleyhi və səlləmə lə yəhillü limraətin tu'minu billahi vəl-yəvmil əxir ən tüsəfirə mə qeyri zi məhram. Və bu da Peyğəmbərimizin sallallahu aleyhi və səlləm bu hədisinə müxalifdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub ki, Allaha və axirət gününə iman gətirmiş qadına məhrəmsiz səfərə çıxmaq halal deyildir. Bununla da bugünkü dərsimiz bitir. Allahdan istəyirəm ki, Allah Taala bizim hamımız üçün faydalı etsin. Vallahu ələm və sallallahu və səlləmə alə nəbiyinə Muhammed.